Hürmetli kitap anlıqıcılar, əmdi biz Mirzi Muhammed Heydar Köragan yazıp kaldırıqan Tarihi Rəşidi namlı kitabını okuşka başlayımız. Rəhmət. Tarihi Rəşidi Mirzi Muhammed Heydar Köragan Neşirgi teyirliğucudun. Mirzi Muhammed Heydar Köragan'ın Tarihi Rəşidi namlı əsiri mədəniyyət tariximizdə qutat obilik, Türkiye Diller Divanı'dan kin varlık gelgen yeni bir büyük abide. Bu eserde Utar Asiyadaki keng rayonlarının 14-16 eserlerdeki tarihi ehvali aynen tasvirlengen. Onun üstüge eser baştan ahir pasahatlik til, yukarı bedi maharet bilen yazılgan bolgaşka edebiyat ve tarih şunaslık sahası da danlık eser bulup tonulup gelmekte. Mirzi Muhammed Heydar Qashqar hükümdarlardan Emir Xudaydadın evladı idi. Onun adı boğuduri kengi çağlarda hakimiyet talışışta məğlub bulup, pütkül aile tavabatları bilen Qashqardan Aqsuğa köçüp gelgen. Muhammed Heydar Mirzinin oğlu Mirzi Muhammed Heydar'ın adısı Muhammed Hüseyin Köragan bilen Yunus Xan'ın çoğun oğlu Mahmud Xan otursa da çoğun dostluk ve tukkançılık münasiyeti bolğaşka, o Mahmud Xan'ın qerindeşi Xobnigar Xanım'a öylengen ve Köragan küyüğünlük mertevisi'ye erişken. Miladiye 1495 yılı Muhammed Hüseyin Köragan Sultan Mahmud Xan'ın örü döbe, hazırki Taşkent şehrinin cenabıdını başkuruş haqqıdaki permanını tapşırıp alğandan kiyin Ayali Xobnigar Xanım Mirzi Muhammed Heydar'ın anısı bilen örü töpüge bağın. Ondan Taşkent'te bir neç yıl yaşıgan. Şu mezgilde yana miladiye 1499 yılı Mirzi Muhammed Heydar tuğulgan. Mirzi Muhammed Heydar miladiye 1509 yılı Buxara'dan Bedekşan'a kaytıp gelgen. O yerden Kabul'a, Babur Padişah'ın huzurğa bağın. Mirzi Muhammed Heydar miladiye 1513 yıldan 1513 yılları Endijan'a Sultan Seyyid Han'ın yeniği kelgen. Miladiye 1514 yılı Mirzi Muhammed Heydar Sultan Seyyid Han bilen birlikte özünün esli yurdi Qashqarga yürüş kılgan ve Mirzi Abubekri hakimiyetini yoktuş canlarına katnaşkan. Şunundan başlap ta ki miladiye 1533 yılı Sultan Seyyid Han vapat bulganğa kadar Seyyidiye xallıqının memuri ve herbi sahası da mühim vazifelerini ödeyen. Mirzi Muhammed Heydar Seyyid Han vapat bulgan denkin Bedekşan'a çıkıp ketken. O yerden Kabul'a, Kamran Mirza Sarı'yı bağın. O yerden yine Egre'ye. Humayun Mirzinin huzuruna berip bir mezgil turgandan keyin Kashmirga yürüş qilib miladiya 1541 yili Kashmirni işgal qilgan. Mirzi Muhammed Heydar şu vaqtdan taki miladiya 1551 yiligacha Kashmirni idora qilgan. Miladiya 1551 yili tog'liq qabilalar otgan o'qda yorlanib Kashmirda olamdan o'tgan. Tarihi Rəşidi miladiye 1541 yıldan 1546 yılıgıcı olgan arlıqda Kashmirde yazılgan. Abdur öz ata boğulurunun yurdu haqıda toxtulub, Qashqar Emir Xudaydadın əsli yurdu bulub, onunğa bu yerlerini idarı qiliş Çingizxan zamandan başlap əvlad mu əvlad miras bulub qalgan idi degen. Məzgür kitabının 155 betige qaran. Tarihi Rəşidi şərqi məmləkətlərdə kəng tarqalğan bulub, onun hər xil qolyazma nusxaları ədvarlanıb saxlanmaqda. Bu əsər kengi avtorlarının eyni zamandakı Otur Asiya, şundaqla Hindistan, Pakistan, Kashmir rayonları haqqıdakı ədəbi, tarixi, coğrafiyəvi əsərləri üçün mühim mənbə bolğan. Bolubmu, diyarımızdan çıxan kengi ədiblər, tarix şünaslar, Tarihi Rəşididin izcil paydalanıp, onundan mol ilham ve ozuq elib kelgen. Xalqımız içində onun türlü qolyazmaları ve tercüme nusxaları varlıq kelgen.
18-19 əsrlərdə barlıq gələn Muhammed Sadık Qaşqari və Molla Muhammed Niyaz binni Abdulğafur tərcüməsi. 19-cu əsrin başlarında Qaşqarda tərcümə qılınğan. Hazır Taşkentdə saqlanmatqan tarixi rəşidinin yeni bir nusxası bizdə barlıq gələn mühim tərcümə nusxalarıdır. 1895-ci ili Əngiliyelik məşhur tılşınas, Paris və Otur Asiya tarixini tədqiq qılğıcı alım Edward Denison Ross tərcümə qılğan tarixi rəşidinin ingiliscə nusxası nəşr qılınıb tarqalğandan kəyin, bu əsər Qərbi Yevropadakı şərqşünaslar arasında zor təsir peyda qılğan və 1898-ci ili ikinci nəşr qılınğan. 1972 yılı kaydı besilgan. En şu İngilizce nusxa asası da bu eserinin Hanzuca tercümesi 1983 yılı 6. ayda Şincan Xalq Neşeriyatı tərbidin 2 tom kılıp neşer kılıngan. Bu eserinin W.M. Texton tərbidin izah indikiz Parisçe tekst bilen birge kayda işlengen İngilizce tercüme nuskası 1996 yılı Amerika Harvard Üniversitesi Neşeriyatı tarafından neşer kılıngan. 1996 yılı Taşkent, Pen Neşeriyatı tarafından bu eserinin Rusça tercümesi, 2003 yılı Almata'da Kazakça tercümesi, 2004 yılı Tehran'da Parisçe nuskası neşer kılıngan. Bu əsərinin 1895-ci ildəki İngiliscə tərcüməsi əsasında işlənən türkçə tərcüməsi Türkiyə Silinga nəşriyyatı tərəfindən 2006-cı ili İstanbulda nəşr qılınğan. Tarixi Rəşidinin Uyğurca nusxasını nəşrə təyyarlaş işi bizdə 1980-ci illərdə planğa ilinğan. Bu qədimki nusxasını nəşrə təyyarlaş işini 1999-cu ili Mirsultan Osmanov aka bilən ikimiz üstümüzə alğan idik. Mirsultan Osmanov aka bu əsərinin baş qismidən 10 babını və Molla Muhammed Niyaz binni Abdulğafurunun bu əsərə yazğan söz beşini nəşrə təyyarladı. Bu əsərini nəşrə təyyarlaşda Tarixi Rəşidinin Molla Muhammed Niyaz binni Abdulğafur tərcüməsinin Sankt Peterburg'da saklanmaktan C0759 numarlıq kol yazması mikrofilm nüsxası asas kılındı. Molla Muhammed Niyaz binni Abdulğafur tercümesinin Britanya Kütüphanesinin Hindistan kitapları bölümü de saklanmaktan. MSS Türkiye 1 numarlıq kol yazmasının köpeytilmesi Molla Muhammed Niyaz binni Abdulğafur tercümesinin Cambridge Üniversitesi kütüphanesinde saklanmaktan MS 290 numaralı kol yazması mikrofilm nüshası Katarlık nüshalarından Tarihi Reşidinin Muhammed Sadık Qaşqari tercüme kılgan nüshasının Sankt Peterburg'da saklanmaktan C569 numaralı kol yazmasının köp eğitilmesi. Bu əsərinin Parisçe nüsxalarının Büyük Britaniya kütüphanesi de saklanmaktan bir parça kol yazımısının köp eğitilmesi Parisçe birinci nüsxa dəb ataldı. ADD 24090 numarlı kol yazımısının mikrofilm nüsxası Tarixi Rəşidinin ötken əsərinin başları da namalim katib tərbidin köçürülgən Parisçe nüsxasının köp eğitilmesi Parisçe ikinci nüsxa dəb ataldı. Qatarlıq nusxalardan faydalanıldı. Onundan başqa bu əsərin nəşrdən çıxan Xanzuca, Rusça, Qazaqça, Parisçe və Türkçə nusxalardan müvafiq faydalanıldı. Nəşrə təyyarlanğan orijinalını Fərhad Cilan əfəndi Rusça nusxığa seçilib fərqlərini yazıb çıxdı. Biz əsas qılğan qol yazmığa yazılmay qalğan məzmunlar, cümlələr və sözlər başqa nusxalar əsasında toluqlandı. Toluqlanğan caylar çasa tırnaq işçi elindi. Söz və cümlərə nəşrə təyyarlığıcı yaqı muharrir tərbidin verilgən izah tariqisidiki qıstırmalar tırnaq işçi elindi. Biz asas qılğan nusxı bilən başqa nusxalar otursidiki tekstologiyelik pərqlər haşiyədə izahlandı.
Bu əsərini nəşrəyə təyərləş cəriyanda Abdunum rayonumuzun işçi, sirtədəki oqurmələr, mütəxəssislər və rəhbərlərinin qızğın qollışıqa, səmimi təklif və məsləhətlərə erişdim. Bu əmgəklinin royabqa çıxışıqa köngül bölgən, yardım qılğan barlıq kişilərə müşü münasibət bilən köp təşəkkür etimən. Vaqt yar bərimigənlikdən tekstologiyelik pərixlərini yenimu kəngrək izahlaşqa, onundan başqa təfsil edərək izahat və indekslərini işləb birli ilan qılışqa fırsat bolmadı. Bu işini davamlıq işləb, bu cədki kəmtüklərini tolduruş arzusudur mən. Səvərliklər haqqıda oqur məllərinin bulub mu bu cədki kəsib egilərinin köprək təklif verişini ümit qılımən. Hörmətli kitab anlıqıcılar, bu kitab birinci kitab və ikinci kitabda bölünüb, hər bir kitabın içində bölümlərə ayrılan ikən. Birinci kitabın beşidə muşu kitabqa yazılğan beğişləmələr bulub, bunlar əsasən konu uyğurçada beyt şəkildə yazılğan. Hər bir nəzmə rubailərdən keyin tərcüməsi verilgən ikən. Şuna biraz oxuş təs buluşu mümkün. Doğru düşünüşünlərini ümid qılmən. Rəhmət. Birinci kitab. Mulla Muhammed Niyaz İbni Abdülhafır'ın Tarifi Reşidi'nin tercümesi yazan kiriş sözü. Ey zatına yok nezir, bir şübeh misal, hem seltenetin davam bir neksu zeval, hem dinde hiret kasru, hem natık lal, ye iniki sana sana demek emri mehal. Muhtaçlar gaznesinin aciz kullar bilen, Həmdü sana cəvhərlərədən ibarət hədiyələri kəldirilgəy və o uluqluq iqisi bulğan Ali Mərdivilik Sultanlar Sultanının dərqahi qəçicilgəy. İzzət və hörmət sahiblərə ədəb qəlimə bilən pütməz tükməz təşəkkürlər pütülgəy və aciz biçarlar, öy makansız qadaylar onun adaletlik dərqahi də padişahlarının itibarlıq və hörmətlik sanırladığan Tengdişi yok u Ali Padişah'a bayan kılınğay. Rubay Ey kullarına kul buluban sultanlar, muhtaç bulup gedayana haqallar, sendin tabiban seltenetu izzetu ca, sultanlaru haqallaru cümle hallar. Ezel sultanının bergahiga yiqin turudgan, Uluq padişahının dərqahiga qobul qılınadığan, güzəl əxlaqının kani, yüksək lütuf iqsan namayəndisi, əlçilik şəribigi iqi bolğu cizzatqa çəksiz təbrik və san-sanaqsız salamlar bolsun. O, Allahın peyğəmbiri və peyğəmbirlərinin axırqısı, deyən yarlıqqa iqi bolğu ci. Su və laydan yardılğan adəmlərinin peyğəmbiri, Bolüştək yüksək orunda turğucu, Ənbilarının sultani, Peyğəmbirlərinin xocisi, biz seni bütün cahan əhli üçün pəqət rəhmət qılıbla əvətdu, deyən xitabını anlıqıcıdır. Onunla onun ailə təvəllirə və barlıq söhbət daşlarına Allahın rəhmidi və salamı bolsun. Rubay, min nəid Ona kim irdi nəbilər şahi, məxsus ona rütbəyi həbibullahi, şəhlərgə İskəndər kəbi irmiş cahi, talib bulub uqumuğə səgə dərqahi. Şunun bilən bilə Peyğəmbərimizin pak əvlatları, ular saplıq, pəlligidə nurluq ay və mərbət asmanıda yol körsətkici yıldızlar idi. Onun barlıq ailə təvəllirə və o zatın mühacirətdə birli bolğucu və qolluğucu dostlara köpdün köp dua və salamlar bolsun. Bulubmu insanların pəxri, Peyğəmbərimizin keynidikla kişi və hədisinin mənbəsi, Peyğəmbərə birinci bulub işəngən kişi və Peyğəmbərimizin söhbətdaşlarının ən uluğu, möminlərinin əmri. Rubay Ölküm sədəfi, sidqidə gəvhər eri,
İrfan Feliki de Mihri Enver irdi. Din Kişveri de Tehti Hilafet özre bu Bekri'ye naibi Peygamber irdi. Hazirdi Ebu Bekri İbni Ebu Kehane, Uluğ Allah onundan razı bulğayke, yani Peygamberimizin söhbettaşlarının en adil emir, hata bilen savabını en inik pere kılgıcı, erbablar Katar'da kubul kılınadığan müminlerinin emri. Rubai, ölküm idi reyi heme bir vehfi kitap, İslam erusi yüzünün aldığı niqab, edli hem mügev dinde kamıl, müminler emri Ömer İbnül Hattab. Hazreti Ömer İbnül Hattab, uluq Allah onundan razı bolğay. Qa yana Kur'an'ı cemləb çıxıcı, ilim mərbətinin mənbəsi, çoğunqur işençinin qani, müminlərinin əmri. Rubay. Əshab araki mahi taban ırdı. Helim ilə heyya cevheriğə kan ırdı. Həm cəmi'i qurqat, ləqəbi, zünnəruyin, pak ismi anın Hazreti Osman ırdı. Hazreti Osman İbni Affan, uluq Allah onundan razı bolğay. Qa yana küparlanın qatıl qılğıcı, zülpqar egisi, insaniyet ve cillar peygamberinin tağısının oğlu. Hasan ve Hüseyin'nin adısı Allah'ın şiiri. Müminlerin emri Hazreti Ali İbni Ebi Talib, Allah onunla şeref ata kılsın. Qa, Rubai. Ölküm idi mezheri sırrı ezeli, ilim ile şu caade yok ırdim heseli. Damadi Resul Zevci Zümra'i Tevebul, İslam ilinin emri hak şeriyeli. Onun aile tevellerge, söhbettaşlarga, ballırga, ayallırga, onunla egeş küşçilerge ve onu yakşı körgücülerinin hemmisige Allah'ın köptün köp merhameti ve salamları bolsun. Emdi akıllı kişilerin yanında divanlar guruyuğa yatadığın, yütük kişiler cümlesinden alganda kemtük hesabıga kiradığın, iktidar ilgileri aldıda kabuliyetsiz karıldığın, ölüm ala yığılışıda cahil ve nadan adıladığın, baştan ayak ayıp ve kemçilik bilen tolgan Muhammed Niyaz İbni Abdülğafur tövendikilerini bayan kıladı. Nəpis mənilərinin xiridarlarına məlum və tarixlar toğrusudaki yığıllarda qısa sözləydiqallarına düşünüşlük həm də dövlət və hakimiyyətinin həmmə ərbablarına roşan, şundaqla həmmə izzətlik, həm hörmətlik söhbətdaşlarına uçuq bolğay ki, məyli sultanlar tayib sədikilər bolsun, məyli ali mərtiviliklər və xaqallar quruhidəkilər bolsun, ularını bu yüksək orunğa aləmini yaratıb ki, həmməgə qadır hökümran ege qıbdı və xəliqnin asa yaşlıqını, ularının məvcudluqıqa bağlıq və aləminin tərtib intizamını, ularının lütif iqsani bilən qəxir qəzibəkə qaraydıqan qıbdı. Həm özünün qədimi sözü də vəhiylik, mərtivisi və peyğəmbirlik dərəcisindən keyilla İslamiyyə sultanlarını tılğı ilibdi. Və bu insaniyyət dünyasıdaki yuqri tüvən həmmə xəliqni onlarının ida idədə buluşqı buyurubdu. Ayət kərimidə Allaha peyğəmbirgə və özünlərin bulğan iş başqurğucularqa boysununlar. Qur'an kərim 3-cü sürə Nisa 19-cu ayətdən bir qismi. İştə qəddi hüküm qılğucu yanılı Allahdır. Deyil gəldi ki, bunun ruhşən dəlilidir. Bu, o uluq və mutlaq haqqımının mükəmməl hikmətidir. Çünki o insan cümləsədən bolğan birəkə sultanlıq tonunu küydürübdür və onun özgə oxşaydıqan neçimin kişilərini onunla boysunduğa qıbdır. Həm də şu arqılıq aləm qanununu turğuzub, insanlarqa aram yetkizübdür. Nəzim Tə Allah, ol xalqi binayaz. Canab-i da əcər əhlidur sərfaraz. Ona xas irur izzətu kibriyə, ki mülki durur cümləyi masiva.
Həkimi ki köpdür onun hikməti, ki bir hikmət erməsi durur sənədi. Tanılmaqni çün ihtiyar eylədi, ədəmdən həmmə yoxni bar eylədi. Fələk taqını qıldı ondın rəfi'i, zəmin səhnini qıldı mundaq vəsi'i. Anında mələikə bərdi orun, zəmin üzrə insanğa bədi sükut. Bəşər xeyliğə bərmək istəb nizam, yaraddı salatini ali məqam. Anın rütbəsini bilin eylədi, həlayıq ara ərcümən eylədi. Ana alam əhlini qıldı müdiyi, vəziru əmru şərifə vəziyü. Həmməsiyə qıldı ani hükmüran. Əgər zor bazu vəgən nadıvan, salıb başıqa heyətdi sayısın. Beyik qıldı mundaq anın payyəsin, həman bu işi də anın hikməti. İdi heyli insan rəfayəti, ki bağlab həmmə xas ilə əmni. Qəvmi eyləgəy dini İslamni, rəiyyətədən olğay bəsi baxəbər, ki bir-birigə yetküzməgəylər zərur. Əgər qılsa acizni zalim sitəm, işitkəş vücudini qılğay ədəm. Müfəttin ki fitni salır xəliqara, anın eyləgəy rozqarıdım qara. Yetimu qəribu fəqir olsa gər, Ani qılğay ihsan edin bəhürür. Çekib rəyx, özü sübih ilə şam ol, xalayıqə yetküzgəy aram ol. Bu hikmət üçün ani şah eylədi, rəyiyyətkə ani pənax eylədi. Əgər bulmasa şah aləm ara, əman bulmağay xeyli adəm ara. Biyiklik təqaza qılur pəslər, setəmgə sunar qol zərbidəslər. Qılır aciz əlni təvana zəbun, musallat bulur əlgə hər zərəzlu dun. Cahanda kötürgəy baş əvi başlar, bulur izrə bibaku xalaşlar. Yamallar qılır dəvəyi sərvəri, bulur yaxşlar zindəlikidin biri. Həmmə aləm əhligə tüşkəy nifaq, xəlayıq ara qalmağay ittifaq, kitər Rəvnəx əhkami İslamdın, yıraq tüşkəy dəl əmnu aramdi. Tüşəy qozğılan mülki kişivər ara, bulur şürüşər bəhri ilə bir ara. Qəvanini aləmdə qalmaz nizam, bozulxay cəhan cümlə hasıl kəlam. Əgər ötmüşdən azraq sözləsək, ta bu kəmgecə yeryüzü padişah və haqımlardan xali bulğan əməz. Onların yaxşı iş qılğanlarının, adalet pərvərlərinin bəxiz saadeti ömür boyu müstəqəm səltənətləri turaqlıq bulubdu və ahirətkə kətkəndin kimi yaxşı adları cəhan xalqıqa yadqar bulub qapdı. Peyli yaman və zulüm salxıcı zalim bulğan bulsa, bu panahi dünyada yaşıqan dəvridə dövlət və səltənətdən bəxirman və eyşu paraxat bilən billə bulalmabdı. Baqi aləmgə manqını da bolsa, yaman adları ta ki qiyamət küllür geçə, əlinin ağzıdı qapdı və yamanlıqları kitablarqa yezilibdi. Nəzim Hökumət irur türfə əmri əzim, həm ümmit irur anda köp dağibim. Həm ol mücbibi eyşu işrədürüdür, həm əl baisi dərdu həsrətdür. Həm ol rahatu Ahirətkə səbəb, həm ondan yitər rəniç birlə təb. Həm ul rəhnaməyi saadət türür, həm ul mucibati şəvaqət türür. Birəv kim ani qadri beniyaz, hükümət birlə eyləmiş sərx fəraz. Əgər ul şəriyyətkə bolsa müin, qəvmi qılsa səyi illə İslamidin. Rəiyyətkə ədil ilə dad eyləsə, həm əl müşkilini kuşat eyləsə. Dağı bulsa cudu saxa bişəsi, ğəmi ahirət bulsa əndişəsi. Şiar əsə daim niku karlıq, bu rəng tüsə rəsmi cəhandarlıq. Bulur umu ilə dəvləti bərkəməl, yetişməz anın dəvlətiğə
zəvəl. Əgər eyləsə əzmi darıl qərar, qalır yaxşı adı onun yadigar. Ani zorgar əhli yad etküsi, dua birlə ruhini şart etküsi. Dağı körməgəy ahirətdə əzab, bihuş işirə daxil bulur bihizab. Mə əzallah ol şəxkə qafıl isə, musulmanlıq əmrədə qahil isə. Rava etməsə xəliqnin kamini, sitəm rəsmiti aşkara eyləsə. Təədi tərəqin şiir eyləsə, vidai eyləsə, cudu ihsan bilə. Həris ölsə əl maliqə can bilə, bu nəvi ayini ölsə şahi ana. İrur cəzmi qəxri ilahi ana, yitər dəvlətiqə dəma dəm həddür. Yani pəxti iqbali tapqay qusur, raya asi bizar ölürlər tamam. Tilərlər anın ölməkdən sübhü şam, gər ul dünyadın küsə ruhlə çalur. Yaman adi aləmdə baqi qalur, nə keşkəy ana roza, məhşərdə hal, kişi bilməz ani, məgər zul cəlal. Bu cəhətdən alğanda bizdən burunqi bilim eğiləri, ta ki aləmin yoxuluşuqa qədər sultanlar və xaqalların hökumət və səltənət şəraitini, xəliq və məmləkətinin qayda qanunlarını bilişi, dəvə tələbdə adil buluşunun paydisi və zulüm həm çirikləşişinin kəltürülğən nədəcisinin xəbərdar buluşi. Qatarlıqlarına nisbətən səzgür buluşi, adil və insaplıq buluş yolunu tutuşi, cəbir zulüm qılışının saxlanışını vacib bilişi üçün hər əsərdəki padişahlar əhvalını tarixə eynən yazıb qaldırıbdı. Onların maqtaşqa layiq hislətlərini unutub qalmabdı. Yarmaz işlərəgə köz yumabdı. Olaylı, tarixi cəhan quşay, tarixi bənakəti, məcmuədü təvaraq, tarix güzidə, tarix mənzümə, zəpərnamə və yenə bir qanca məşhur tarixlərinin həmisi İraq, Xorasan və Mavara-u Nəhir alimlərinin əsərləri bulub, bunlar da pəqət bu tərəflərdəki padişahlarının əhvalla yazılğan. Onların vəqələrdən başqa vəqələrə könül bölünməyən, Moğul xanlarının zikri və nam nəsbi, hal əhvallarını bayan qıldığan bir kitab düzülməbdi və tarix yazılmabdı. Pəqət tarixi rəşidi kitabla Mirzə Heydər Körəgən İbni Muhammed Hüseyin Körəgən Allah onun qəbrisini yoruq qılsın. Nın əsiri bulub, onu Hicriyə 951-ci ili Abdurəşid xan İbni Sultan Səyid xanın namıqa beyxişləb yazğan. Onun da Tuğluq Tömür xanın zikredin ta ki, Abdurəşid xan və Padişa Humayunun qısırlarıcı bolğan əhvallar tərtib boyca yazılğan və tutqan orni itibarı bilən hər qaysi xallar və padişahlarının əhvali təpsili bayan qılınğan. Şunlandək Moğulistan ziminin çoğunluqi, ab havası və Qaşıqar, Hazırqi Qaşqar, Yerkent, Hazırqi Yerken, Xotan vilayətlərinin şəhər, imarət, mazar, səhra, bağı dərya tağıçıları, həm də bu caylardaki xəliqlərinin örüb adətləri, rəsim qayıtları imkaniyyətinin barıcı təkşürülüb və iniqlənib xeyli kən bayan qılınğan. Şu nərsə uçuq ki, bu vilayətlərinin tərifi və Moğul xallarının zikri başqa heç kitabda tılğa ilinğan əməz. Gərcə bəzi tarixlarda tasadibi oncə-muncə eytilib qalğan bulsumu, lazım bulğan yerlə qısqıcı bayan qılınğan, təpsili bayan qılışqa urunub görülməgən. Tarixi rəşidi də bolsa, məxsus xalların hikayeləri və Moğulistan vəqələri toluq bayan qılınğandı mı, şüncilik təfsili qılınğan ki, onundan artıq təsəvvür qılış mümkün bulması kərək. O, həqiqətən köngülü yaqıdığan bir kitab ki, silərgə o yer cənnətdə köngüllər tartadığan, közlər huzur aladığan nərslər var. Qur'an kərim 43-cü sürə Zuhruh 71-ci ayətinin bir qismi. Deyilginədək, çıraylıq söz və ibarələr bilən zinətlənən və təngdişi yox bir nusqa ki, onun da acayib xarayib hikayələr və köz görməyən, qulaq anlamğan nərsələr.
Дегендек унуман ва амаллар очык язылган. Шундай бир китапки, унун хакыйкилиги ва тарбиялыгы фикр ва юксуллар үчүн зөрүр һәм интайн пайдалы. Унундагы хикаялар ва вазнасиятлар иззатлык һәм хөрмәтлек шәхесләрне ибрат элишка ва агах булышка үндәйдем. У яны шундай бир мәҗмуәки, мәмлекет эшләрдә кулланылган Dövlət və hökumət ərbablarına münasibətlik, qullanma, əmirləşkər, batırlar üçün mühim çare tədbir və hiylələr namayəndəsidir. Nəzm Zihi xuş ləfsu xuş məzmun kitabı Cəhani nüqtədür hər fəslu babi İbarəti həmmə mətbuu dilkəş Səfa əhli dilidək ləfsu biğəş Hikayeti serasar hikmetu pend, irurcan kamiga mezmuni çün kend. Tola körgeşke artar zuvku halet, okup tapmaz kişi hergiz melaket. Hikayet kim emez, el içre mezgur, irur bir biri bir tahsil anda mezdur. Kitabıdu besi menzuru mergub, ki her bir kıssesi bir birsidin hub. İrur qədər içirə duru bir bəbədək, əziz əhli cəhanğa kimiyyədək, demişlər ani tarixi rəşidi, ki irmiş rəşid işkinin kilidi. Nəcə fəsfin disə əfruzur andın, iruc xami tilif qasri beyandır. Əmma bu kitab qoya ki, ənqadək nişan yox, xudi kimiyyədək yuşurun idi. Rubayi Məsəq ara ismi əzəm asa pinhan Yaki zulümat içirə abi hayvan İksir məsəllik əl közədin məzdur Əmqa kəbi aləm içirə binamu nişa Bu kitabın aləmdən varlıqıdın Heç bir insan xəbərdər əməs idi Şuna Moğul xallarının bayanı xəlqçədə məlum əməs Ulanın əhvalları aləm əhli nəziri də sırtda idi Bu cəhətdən alğanda bu yüksək səltənət yegisi və tacdarı, güzəllik burcudun uğrun alğan hakim, padişah, xəlqdən tənish və xatır cəmləkini qanat yaydırqıcı, xəyir iqsan işlərini kinaydıqıcı, isil pəzilətlərini özdə cəm qılğan yaramlı xislətlərinin yegisi, zadi və nəsbi pak, təbiyyidi yıqımlıq, güzəl itiqatlıq, yüksək iradilik, diyanətlik, adıl hakim, İlim və alımlarının həqiqi pak kişilərinin dostu, acizlar, yoxsullar və miskillərinin yolu ki, şəriyyətni müstəkkəmləgücü, millət və dinin hamiyisi, yıqımlıq, mihri, şəbqətlik, canabi Allah yaxşı gördüğən kişi. Nəzim Əmrikim idi Hişmət ara İskəndəri sani, ona ırdı müsəlləm, rəsmi ayini cəhan bani. Şarafet burcuda ırdı, səadət kəvkəbi qovqa quya, hökumət asmani üzrə ırdı, mihri rəxşani. Cəlalət qahida, kohida ırdı əcəb yaquti sibrabi, asalət bəxridə ırdı yeganə dərru xəldani. Səxə babıda bibanə idi daim, yitər ırdı, zaman əxliqə Yeksan əbri barar yanlağaş ihsani. Zəkəvü danışu fəzlü hünərdə bərkəməl irdi, həyə dərüğə bəxri irdiyü, himmət lə ilnin kani. Tərəqi ədlü insaq işçirə irdi nadirə davran, kəm irdi əsirdə mülük işçirə miskiniyü veyrani. Təudi xizmənin savardı, andın sərsari qəxri, ki devrede Adem kavriye ketti zulüm tufani. Gizan bulgan cihanni seyi ile başıdın bahar etti, zamana ersesin sırap kıldı edli nisani. İdi terbiyeti inam ile ilim ehlige mehsus, ki bulmaz andın artık terbiyet kılmakni imkani. Her işi de irdiler, menzuruyu hem izzeti okba, Pisent ölməz idi təbii ki, hərgiz dəvləti fani. Zilali Hibibullah ırdi simasıda peydahəm,
cəbənədə idi zahir ziyani türdi subhani. Moğuluz xəlqu əvnul məslənu həm mahi batıl, zalalat debriği hadi hidayet qəsirge bani. Mu'inni şer'u millet, nasri İslamu din perver, ki cihadın müşeyyet bulmuş irdi şer'i erkani. Emri mə'ədələt, ədvari nikil kari xeyr asa, merdari dinnu devlet mezheri eltafi rehmani. Niyazi qaysi tilbirle anın fisfin eda eyler, nehadur zerede tevsi kılmak mihri beyzani. Paytaxt yerkenni mutlaq idara kılıp turgan ah gönül, saadetmen merhum yani Abdurrahman Wang hakim begim. Allah onunğa rahmet ve şefkat kılsın, onların yaxşı süpetleri, kuyaştın mu roşen ve yıkınlık namları ötkenlerden mu parlaqdır. Bu kitabın ahırga o zatın mübarek tərbleri koşumçı kılınğısıdır. Medileşke tekişlik süpetleri, hesapsız köp ve güzel ahlakları naiti meşhurdur. Yarken hükümeti tahtıda hüküm sürüp durgan mezgirde de acizlarga bulgan yüksek hemkorlığı bilen bu hiç nimige erzimeydigan, kişilerge kemçiliki ve yetişsizliki bilen məlum bulgan Pekir Muhammed Niyaz İbni Abdülğafur'a rahmet sayısın salgan. İtibar bilen qargan edi. Xuddi Hazreti Sulayman aleyhisselam aciz çümeliğe yumşaqlıq bilen muamil kılgın edek, köp vaqtlarda köngül iç ulduruşlarga bu qadirsizni tınşıqıcı sübdede qatnaştıraddi ve bu pekirge köp qedim mundaq degen edi. Bu yerler Moğolistan'a qarashlıq ve xanlarının paytaxtı bolğan yerlerdir. Çingizxan zamanının ta ki xanlarının əsli üzülgece, ötken xanlarının əhvalları iniq emez. Bu vilayetlerde qancı xanının hükümet tahtıda oldurğallıqı, hükümdarlıq qayda kanunlarını qandaq yollar bilen əməlge aşırğallıqı ve qaysı vaqtta ahiretke səpər qılğallıqı məlum emez. Moğol xanlarının namı yeryüzünün yokulup ketmesliği ve onların ehvalları keyinki zamandaki kişilerge mehbi kalmaslık için bu hafta xanlarının vakaları bayan kılıngan. Bir kitap yazılgan bolsa, ya ki bir işencilik hikaye kılgıcı bolgan bolsa, bu hikayeler onun ağzından eğitilgan bolsa bulattı. Ama Tarihi Reşidi degen kitabının zamanımızın kitapxanısı barlıqıdan hiç kimden haberi yok idi. Tasadipi bu kitabdan bir nusxa tepilip qaldı. Diqqat bilan qarasaq, başdan ayaq xallarning hikayeleri ve Moğolistan vaqalarining rivoyati ekan. Lekin kitap xuddi mahbublarning chashlardek chuvuq ve varaqliq butunlay bir-biridan ajrab ketganlikdan her qismida bayan qilingan hikayeler bir-biriga yipishmaydi. Abdurrahman Wang Hakim Bey bu kitabın mundaq bolup ketkenligiga köp ökingen ve mana Əfsuski, bu kitap toluq və rətlik bolğan bolsa, seni türki tilğa tərcüm qılışqa buyurğan bolatdım. Bu şundaq bir nusxı ki, ya onun varaqları bir-birgə yipişmaydı, ya hikayeleri bir-birgə bağlaşmaydı. Şuna onu tərcüm qılışqa buyuruq bəlsəm, bu iğir kildiğən bir buyuruq. Onun istigə icra qılış təs bir vəzipə bolub qalıdı, dəb Pekir bicariye mundaq iğir yükni yüklümeslike rahim şefkat kürsetken edi. Pekir'nin bu mühim işinin hüdüsünden çıkalmaslıqım özümge uçuqayan edi. Ama o Hazret Şefkat yüzdün bu kitabını tercim kılış kararı kilişimge buyruq bermegeşke bu axta acizliğimini büldürüşümünün özüremini qobul kılışını soruşumunun oranı yok edi. Seltanat asmının 14 küllük nurluq ayı, memleket hakimiyetinin tahtigisi, esirlik ve rahmetliliğinin bəxt yolduzi, vilayetimizin yegane göhri, ihbal ve bilim cevherlerinin kani, pem paraset gül çiçeklerinin makani, yumuşaklık ve muruvvetinin mənbəsi, adalet ve sahavetinin namayendisi, şeriyet kanunlarını güçlendirgici, Alımlarını izzetləb, puhrağa iqdarçılıq qılğıcı, şərəblik əmir Həzreti Resulullahın şərəblik xizmətkari,
Xotan paytaxtının hakimi, yani Muhammed Aziz Wang Hakim Begim, İbni Abdurrahman Wang Hakim Begim, Allah onun dövdünü ve seltanetini ebedi kılgay. Abed ve kalayım kancaklarının kin, Xudağa şükürü Xotan təvəsi de hakimiyet təxtide olup durdu. Nezim Vali Derya Dilu Vala Canab, Qadri Biyiklikide Qafalaq İntisab, Pak ruvu, pak dulu, pak zat, tenedi, pak zevu, Allah inijvat. Lali duruh şehidi, kani hesap, gevheri, umaniyu, ulvi nesip. Zati bile izu şeref tu uman, özü dahi bakti meselik cevan. Bekhit anın birle tayyip zubu fer, saye kebi hemrahu feduhu zefer. İmmetudur çerhi berindek zeyi, künli felek cüvhi mesili vesii. Sen iyi bikinlisidek reiyi saf, kavli hemme vedisidek bihalak. Tabi huşu, fehmi huşu, huş suhan, huyi kebi cümle-i fi'eli hasen. Cehusudur mütle-i mihri şeref, arazidur bedri sibihri şeref. Künlü irur mağzani hilmuhaya, ilki mesellik nezeri kimiya. Bir kefidur behri yene bir sikan, bəxşişidin müti vefi ehfli cahan. Açlar ölüb sır anin hanedin, fəzil ili behör ver iksan edin. Der sözü haq niyeti halis tamam, fikri hemme mesleti hasu am. Tağı kebi temkinu seba eti anın, zati kebi yakşıdır ati anın. Hiç kişiye bir cehet azarı yok, fi ile nikudun bülek et varı yok. Eciz ilinin hacet edin eyler raba, tapti teva işgide her binava. Edli bile mülkige meururluk, lütfi bilen halkige mesururluk. Zatıda yok de evni kibru mani, hilmu mulayimlik ölüptür fani. Zihni huşi tabii begayet belen, nukta-i nazakağa besi zevrhment. İlim ilige şefkati bihesur had, lütuf ile terbiyedur biedet. Fekhri ile alida özün best pest iter, zulüm ilini haqığa heydesit iter. Sürati şah, sürati derviş iş var, kahri kemu merhameti bişumar. Had nece vesif eylese andın fuzun, haddi edu şerhi beyanet fuzun. Tan emez er bolsa bu ren hoş sifat, çünkü irur pak nesubu pak zat, kılsı niyazi nece fesfin rakip, bulmaz eda yüz minadın bir sem. Muşu vaqtta çeksiz şefkat ve merhamet yüzüdün bu pekirni varısı kılınğıcı hizmetkarları qatarğa kürgüzüp, Xudi nurlu kuyash 4-ci pelektin gerdigi ot çavarlarga nur berginedek, gəmxorluq sayılını uma kuşudak bişimgı yetküzüp, şereplik hizmetlerge yetiştirdi. Şu küllerde yeni bir tarixi reşidi kitabı hükümet kitabxanısı da tipilip qaldı. Bu kitap bir kişinin kalemi bilen çıraylıq yazılgan, okuşku onay ve baştan ayak rətlik ve toluq idi. Şuna o ali süpətlik zat tərbidin bu ərzimiz hizmetçiye köp iltibatlar körsütülüb, bu kitapta bütünlüy Moğul hallarının hikayeleri ve Moğulistan memleketinin tərbi yazılgan bulup, bu bir yeganı nusxa. Onun da acayip harayip hikayeler var iken. Bu nusxını hiç kişi körməbdi ve bunadaki hikayelerini hiç kişi anlamabdı. Emdi tipilgan bolsumu, lekin Paris tili bilen yazılgan işken. Şuna hemmeli adam onundan tən bəhriman bulalmaydı ve hemme adam onun məzmununu tən düşünülməydi. O xuddi müşkül bir tilinin xilvət xanısı da oldurgan ve başka bir til perdisi de yoşurunup durgan məhbubqa oxşaydım. Sen bu kitabını tercüme kılışqa tutungan bolsan, bu cədde tırışçallıq körsətsən ve mənələr güzelliklerini türki til nəzirde cilviye keltürsən.
Şu arkalık nezer salgıçılar Urupuş nazınlarının cemalini heşkanda kıynalmayı körelaydıgan bolsa. O mehbubnun visalığa cepa tartmayla yetişken bolsa. Yeryüzünün yokulup ketken hallarının otları yeni baştan aşkara bolsa. Bizimi yakşı işka dalalet kılgıcı, yakşılıktan bekraman buludu degendek, yakşılıktan bir kısmıdan bekraman bolsaq ve hallarının ruhiden medet alsaq. Sen mi yakşı mukabirde nurgun savap tapsan, cihan ehlige bir yadigar kalsa, dünyada adam balisi mevcut bulupla türüdükken, hem hallarının bayani ve bizden namımız halıq tılda atılıp dursa, deb mundaq bir boysunmay bulmayırgan perman berildi. Kançılık oynayıp körsem mu, özüm de bu çoğun işe kadem koyuş için cüret kılışka ve bu bek mühim işinin ödüsünün çıkışka layık iktidarını tapalmayı tenirkap ikilinip kaldım. Gahi her bir işinin yol yürgücüsü var degen makalının mezmunu bilen sükut kılgan kişi kutuldu degen oyğumu geldim. Ve gahi her yerinin öz makalı var degen temsilinin mezmunu boyunca Jim turgan kişi aman kaldı degen hiyalgımı keldim. Ya Ali buyruqqa sel qarashqa ve onu keçiktirishke kudurdim, ya kudurdim yetmez işqa qadam qoyishqa jüretim yoqlıqıdan qattıq tanglikti kaldım. Ahir aql preminin bu na ilajlıqımni kördi ve şapkat kılıp savaplıq yolga yüz keltürüp yol körsetti ve mundaq dedi. Ey ilacısızlık denizge garık bulgan ve korkunuş deştide beşi aylangan, endişe kılıp bir aram buluşunun nemi hacı dey, tesavvür kılavatkının kandak bir biyudu hiyal, nemi ihkilin sen, hel kılışının yolu roşan o, imkaniyeti mu bar tursa, yana hodukup getişinin nemi hacı dey, buyurul gucu özürelik kılınlığa iş mi karar, diyen gepni bilmem sen, bu her kandak çekleş zörüriyetge yol koydu degen itibarlıq sözdür. Kabiliyetinin kemlikinin korkmağın, çünkü ciddi izdengen kişi talep kılgan nersige erişidu degen temsili boyunca tırıssan, elbette talepinge yitileysen. Layakıdanın yokluğudun endişe kılmağın, çünkü işini arka mu arka çekken kişi öyge kireleydu degen delil bilen maksat işini kalksan ahır içiludu. Bu buyruğu boysunuşta ketküzüp koymaslıqın ve bu hizmetini orundaşta hayal bolmaslıqın gerek. Aqıl pırının muşundaq yol körüstüşü bilen ruhumunup könlümde bir cüret hasıl boldi. Derhal kalemini kolum aldım ve bir işqa bel bağlasan Allah'a tevekkül kılgın diyen hükümge binaen işiklerini aşkışını Cenab-ı Allah'a tevekkül kılıp bu kitabını tercüme kılışka tutundum. Kitapta mene hürleri parisi kimlerini kiygen iken, ularını Türkiye tıl palasığa uğrap yizli kırlardak kıldım. Bet çırayları ak nur çeşip durgan iken, ularını karı ren sürgep öz yüzümdek karı kıldım. Mağışı nerseyinik ki bu kitap tercimisi de kalimimin uçudun ötken her bir rakam pütülley hata ve yengüştür. Bilimliklerinin nezirge muhabbiq ve akıllıqlarının pestisige, pisentige layık gelmeydim. Ama şunu ümit kılmen ki, bu kitapka nezirge çüşken her bir bilim egesi, eğer bu iktidarsız pikirinin halıqa oylanıp qarsa, her kanda kaca öz içindeki nersi arkalık tepçireydu, sizidu, deyilgendek, bu nuskada pikirin ötken hatalarını natura ve yengüş, Orunlarını sağlam deb tonup kalıdım. Eğer hakikaten hemmeki hata deb hüküm kılsa ve tercümanını malamet ornağı tutsa, bu umumen pekirini zanlı kılgallıqı, ular bunun bir ghanimet hikayeliği ve malalıqını besişka sebep bulduğalıqdın təəccüb bilen körüşüdüm. Nezim, gerçi resvallıq nişanıdır minindek bitemiz, Əhli fəzil aldıqə mundaq nüsxəni kəltürməkim. Köp tan irməskim, nedin ki mundaq həm bir cəv vəcbi bar, qərizdur ul vəjhini əl səmiyə yetküzməkim. Yığlat almas mən əgərcə nüktəyi bir söz ilə az iş irməsidur
perişan söz bile keldürmekim. Yani bunda koş payda hasıl oldu ki, bir tarafın ali buyruğu keçikmeyi, sözsüz boysungan bulumen. Onun üstüge bu kitabını körgücüler sözümünün mezmunudun, halımının perişalıqıdan haberdar buludu ve rahim şefkat kılıp, yakşı duada yat kılıdu. Nazım. Sözüm yağınlık irur halim perişan. Ümidim ülke bir ehli sefayı, yaman halimni fefan, eyler sözümden, terahüm eyleban kılgay duayı. Şu derslerimi mehbi kalmağay ki, bu kitabın tercimizde tövendikçe yol tutuldu. Bazı ayetler ve hadislerini kitabın yazgıçısı Parisçe sözler bilen düşündürgen iken, o Parisçe mezmuni Türk dil bilen tercüme kılındı ve bazılarını yazgıcı düşündürmegen bulsa tercüme kılışka cüret kılınmadı. İniq mensini pemlikili bulmağan bazı Arapça beyitlerini şehirleşke orulmadı. Alımlardaki yaki kitap ikisi tərbidin yazılgan bazı Türkçe şiirler aynen öz tili boyunca yazıp koyuldu. Parisçe şiirlerin bazıları bədii sənətke alaqadar ya ki tipişmaq və ya ki tarix hesabını çıxırış məqsəd qılınğan bulsa, özgərtmək öz Paris tili boyunca ilindi. Çünki mundaq şiirlər tərcüm qılınsa, közlənən məqsədke dəxliyyət güzətdi. Bəzi Parisçe şiirlər ali mərtibilik evliyalarının güher çaşqıcı tillərdən çıxan bulsa, qabiliyyətin yetişicə türki dil bilən şiiri şəkildə tərcüm qılındı və Parisçe şəklimi tərcümi üstüge yazıb qoyuldu. Çünki özüm görüşən ki, o tərcümlərinin köpüncisi xatalıq və yetisizlikdən xali əməz. Navada bir bilim ikisinin kımmetlik nəziri bu kitab uçuşup qalsa, o uluqlarının nəzmilerinin sözlerine qarab, bu pekinin tercimisindeki hatalıqlarını bayqıqay və yengüş orullarını tüzətgəy. Şu arqılıq əvliyalarının əslidiki mübarək sözlerinin məzmuni xata qılınıp bolğanğan peti qalmıqay, şunundak ötken zaman şairlerden her sözünün əhvalığa qarta təsdiqləş üçün kəltürgən, ya ki kitabının yazğıçısı özü yazğan Parisçe şiirlər bolsa, onların məzmuni imkan qadar türki dil boyca şiiri tüske kirgüzüldü. Bəzi sözler ərəbçü məməz, Parisçe məməz, belki ötken zamanki moğulca ya ki qalmaqçı sözler bolsa gerek, məsələn, manglay, qaçırçı, nikesh ve kurultay qatarlıqlar. Mundaq iniq bulmağan sözler zöruriyetige qarab, sözünün oldida ve sözünün keyinde onunqa yakın keldigan söz bilen qiyasen tercim qilindi. Bazı anca körülmeydigan parisçe sözlerinin tercimisi de mu xatalıq körülgen bolishi tamamen mümkün. Çünkü kabiliyetimin yetişişçe tırışçallıq körsettim ve tercim kılış yolunu tuttum, hem Parisçe mezmunni türki dil bilen orundaş bilen kanaat kıldım. Söz cümlelerini bezeş avarçılıkını tatmadım. İşkılıp bu kitabını Muhammed Aziz Van Hakim Beyim'nin baş tartıp olmaydıgan buyruğu bilen tercim kılmakka tutundum ve bu nuskını baştan ayak onun mübarek itiqabı işledim. Çünkü kitabın yazgıcısı Mirzi Heydar Köregan bu kitabını ismini okşaş kılış vasitası arqılıq Abdur Rashid Han'ın ismiga beğişlapdım. Emdi ben bu nusxini bu Ak Köngül Emir'nin namıga tövendiki 3 münasuvat bilen yazdım ki, onun biri koş münasuvatlik. Ular tövendikiler. Birincisi, bu kitab onun devrede yoşurunqan perde işçidin uçuqluq meydanıga çıxdı. İkincisi, bu kitabını tercüm kılışka onun cihan boysunduğun buyruğu sebep buldu. Üçüncisi, bu kitabının tarihi reşidi deb atılışıga sebep bütünlüğü Tuğluq Tömürhan'ın İslam'a kiriş ve Tuğluq Tömürhan'ın İslam'a kirişige sebep bulgan Hazreti Mevlana Erşid'in Allah onunğa rahmet kılsın, onun doğru təlim tərbiyesi bulup, bu onun atısı Mevlana Cemal'dın Allah onunğa rahmet kılsın nəsidiydi. Bu Ali Emir'nin şereplik nəsibleri bir qanca vasitə arqılıq Mevlana Cemal'dınğa yedidğallıq məlum.
Gerçi Hazreti Mevlana'nın nurluk mazarı Aksu vilayetinin Aykül degen joyda bolsa mu, lekin bu şereflik mazarının hizmetlerini beceriş ta ki zamanımızgacha evlat mı evlat, esir mi esir bu kutluk emrinin ali xanlıkıga karışlık bulup gelgen. Bu heyran kalarlık bir münasebet ve kilişken bir tasadüfilik buldu ki, bu kitabın onun devrede aşkarınışı Hazreti Mevlana'nın iltifatlarının bulgallığı şeksiz. Ondak bulmasa, uzak müddetten buyan bu diyarlarda Tarihi Reşidi kitabının varlıkının çok küçük hiç kimden haberi bulmadan bulattı mı? Goya onunla karşılık turgandek onun zamanında aşkarlandı. Şu sebepten bu nuska kol yazma onun Humayun ismi bilen yasandırıldı. Gerçi Pekir'nin bu tercümesi özümdek pişmağın ve erzemez bolsa mı? Nezim. Payi melahi nezdi Süleyman bürden. Ey bestu likin hünerset ezmüri. Çeketkinin putini Süleyman'ın yeniğe ekiliş eyip dur. Lekin bu çümülü üçün hünerdir. Deyilgene dek öz halımğa yarışa çıkkallıqı köründi. Onu o emir belki yüksek mertebe egisinin tənqidi közünün keçirişke töhbe kıldım. Hakiki ümidim şu ki, navada şerep bilen kubul kılınışka miyasar bulmusu mu, harlını birat kılınıp kalmaz. Şunun dek harlarının alıcanıp, Xallarının ali canab xislətleri dəvrimiz səbəbisi də yizib qaldırıldı. O ali mərtəblik əmrinin nam ataqları ta ki qiyamət küldürgücə zaman dəftərdə pütüklük və xalq tildə eytilib turğay. Və bu kitabqa nəzəri düşkən hər bir kişi tərcimsiga buyruq bərgən o əmrini yaxşı dua bilən yad qılğay həm də bu ərzimiz tərcimanını həm şu çağda yadığı elib qoyuşunu unutub qalmağay. Bu kitabın tercümesi de her kanda hata ya ki severlikler görülse, Ebu kalemi bilen tüzütüp koyay. Nezim, men irdim bitemezi nere sayay, besi idraku danışıdın cüdayı, vücudum bir haberlik birle tuem, özüm goya ki bir cehlimi cesem, muara huşi kütüredin dimağım, savadi cehlidin közde karağım. Dilim levhide nakşi ilim mendud, zembirimde hebaset hatta merkub. Sözümde yok eser sözü eserdin, özümde yok nişan fezlu hünerdin. Mana lütuf eylep emir etti benaka, cahan daru ferudun kadri cemca. Hükümet kişverinin hükümrani, esalat mülkinin ali nişani. Havai bezlenen baran sahabi, kerim evcide taban ef tabi. Niku eslu niku zatu niku bekhit, emru mülki maçın hakimi vekt. Ezem müşşeşan emri edil güster, aziz van behi mensuru müzeffer. Deykanım, üşbu tarihi reşidi, cahan içre kitabıdır ceddi, Hikayeti garip rengü mükerrem, ecaib kaserlerdir namukerer. Hemme hallarının ehvali bayani, hemme mülki muğulunun dastani. Bu demki bizge tapmak desbirdin. Bu yerde bir mısra köçürülmeyi kalgan. Kerek ki tercüme kılsan sen ani, anından beri ver bulsa cahani. Hemme hallarının adı bölse meşhur, Xalayiq içirə zikri bülsə məzkur. Az iş irməz ki, nəfi-i am irur bu. Bu aləm içirə üçməz nam izur bu. Dağı ümükedin sahib zəkayı, körüb qılğay sana bizgə duayı. Çu sadır buldi bunda hükmü ali, mana vacib köründi imtisali. Mana gər bu iş irməz irdi məxtər, niyət kim dəbdür əlmu öru, Menzur, şu men şeh emrige meur durmen, neçi meyup isem menzur durmen. Yetişti çot çün mana emri bu süret, itaat kıldımı buldu zaruret. Tutup lazım bu hizmetin edasın, alıp
Мен илкиме хема асасын. Ани турки тил кылурага азим кылдым. Гехи куптым, гехи тагы йыкылдым. Гехи бу сүф кевеге хак сүзни яздым. Вели күп сүздэ фехметим йетмей аздым. Бехар вежик улмады шах эмри тэхир. Ни танки. Бу ерке сүзнин йезлиши инак эмес. Ayıp emestur özge taksir, şuru'i ettim çu bu dem iptidahiğe, ümüdüm ülke yetkey intihanağa. Muradım gunçesidin gül açılgay, sözüm gül bergidek her yan saçılgay, kabuliyet şemimidin tapıp bu, muatter eyligey alemni her su. Niyazi emdi kıl şahının duasın, bu yağlı kıl dua terzi edasın. Hudavende bu şaka kıl inayet, hemme haledide bir tevfik hidayet. Aziz etkil özini ati yağlık, belend et rütbesi bi zati yağlık. Binayı devletini bayıdır et, esası şevketin gerdin beder et. Mulazım kıl ana feda zeferni, pur et avazesidin behru berni. Anın kadirdin demadim ercümen et, hemişe behit birle serbelend et. Hemme derdige lütfundin devakıl, hemme hacetlerdin bir revakıl. Hükümet tahtide daim mukim et, adalet mesnesede müstakim et. Özini mail insah kılgıl, dilin ayını yağlık sağ kılgın. Niçik mertleb ki tabi kılsa hayiş, miyeser kıl ona biseyu köşiş. Yavut mu damanğu gəm gıvırın, gəzansız eyle istiqbal bəharın. Sıfatın kıl cihanda aşkara, hemişe misli mihri alem ara. Du çendan kıl dili tevli hayatın, Atası yağlıq etkil yaxşı adın. İki alamda həl məqbuli dərga, bəhəqü şahu təxtili müəllə. Anın adı qəkim yazdım bu namə, anı qılgılı pisəndi xasu amə. Ki ta baqiyu durur bu bəhri fanə, uquqallar zamani əhli anə. Bu şəhnin yaxşı adın eyliyə yad, Ki adı üçmigey ta yevmi miat. Duayı xeyr ana kılgay demadem, niyazi xeste yağlıq əhli alem. Tarixi Rəşidinin müqaddimesi. O padişaqa həddü hesabsız mədiyə və qiyassız minnatdarlıqlar bolsun ki, o zat şək şübhisiz ən qədimidir, məngülükdür və əyib nüqsansızdır. O yəki yiganədir. Bu söz Kur'an-ı Kerim 7. sure Ehraf, 70. ayet, 17. sure İsrail, 46. ayet, 39. sure Zümer, 45. ayet, 40. sure Gafir, 12. 84. ayetler, 60. sure Mümtehine, 4. ayet köp qitim tılgıylanğan. Onun şirki yoktur. Kur'an-ı Kerim 6. sure En'am 163. ayetin baş kısmı degen ayetler onunğa delildir. O hakim, alimge üzlüksüz maqtaş ve teşekkürler bolsun ki onun hikmeti ümitsizlik vadisi da sarsan bulğanlarının yüzük rahmet işkini çıptım. Gəm qayğı koçularda sergandan bulğanlarının koluğa ümit güllerini beripti. Allah'ın rahmetinin ümitsizlenmeler. Kur'an-ı Kerim 39. sure Zümer 53. ayetin bir kısmı. Degen uluq sözü bununğa ispatdır. Onun uluq dərgahida yeryüzünün təkəbbürləri xaruzar və itibarsızdır. Pikirlik və acizlik boyamandiki iki çaqsız və sərmayisiz biçarlar onun saxavətlik dastıxından nisavat və bəhrəmdir. Şu qədər xeyir ihsan iqisidir ki, onun qobul qilishinin bərkitidin qobul qılın qudurçılarının könlüge iqbal quyaşı nur çeçibdi. Eyiblərini yapqıcıdır ki, pələktək qudurətlik padişaqlar
onun ilahiyyət dərqahı da iltica və tələb qullarını təvazu və yiliniş bilən içibdim. Qudret iqisidir ki, Türk cengvari dəb atalğan Bəkram, Mırıq, Mars səyyarisi onun uluq bərqahı da xizmət kəmirini biligi bağlıqan 5-ci məclis, Osman Pasabanıdır. Hindi Baturi dəb atalğan Keyvan, Zuhal Saturn, yulduzi onun səltənət pərdisi aldı da turşavullıqa belgilengen 7-ci ayvan Osman Qaravuludur. Qeyri Atarud seyyarisi bolsa, əbidilik davanda öz əmri bilən yaratqan, nun, qələm bilən və ular yazğan nərsilər bilən. Qur'an Kerim 68-ci sürə, qələm 1-ci ayət. Bilən məşğul buluşqa belgilengen nazarətçidir, Nəzim. Cənabı da şahani gərdun mədan, mədar, irur acizu qasuru həqsar. Nə sərkəşkə fil xəvri qəvrə eyləgəy, nə özür aytqanlarını kətkildigəy. Ana xas irur kibir yavu məni, ki mülki qəddəy öldü zati gəni. O zatnın cəmali bərqahının işki şu qədər yüksəkdir ki, oy fikir xəbərçisi onun ətrafındakı uluq sayısına yetişkə aciz. Uluqluq dərqahının səyyarları qədər kəndir ki, xiyal casusu onun ətraflarına yıqılışqa amalsızdır. Nəzim İzu izuzu əhudu zul cəlal Cəlulu cəlalu səmadu layazal Dərqahi pakıda onun şahlar qol acıban rəhmətin eylər sual. Peygamber Aleyhisselam'a pak salamlar ve barlıq quluq mədiyələr bolsun ki, onun ləvlərinin sahibi Allah həqiqətən Peygamber'ə rəhmət yollaydı. Pərişlərimə həqiqətən Peygamber'ə məxbirət tiləydi. Qur'an-Kerim 33-cü sürə, Əhzab 56-cı ayətinin baş qismi. Deyən mərhəmət yarlıqı bilən zinnətləngən. Nəzim Nuriqə baiz irur Pertəvi qudi mələkud. Füyüzigə qaimi ərş cəlali cəbərud. Nisari dərqahi sultan saladini bataju təxid və məhrəmi hərəmi li muallahu vəqt. O, şu qədər ilim və dövlət eqisidir ki, İsa ruhla. Mən həqiqətən Allah əvətkən, məndən burun kəlgən təvratını təsdiqləqü ki, məndən kin kildiğən Əhməd isimlik Peyğəmbər bilən xoş xəbər bərgü ki, Peyğəmbər mən. Qur'an Kerim 61-ci sürə Səb 6-cı ayətinin baş qismi degen bişarətini ufuqnın həmmə ətraplarqı çək yetküzgəyin və bu bişarətinin şarabiti bilən Allah'ın izni, ruhsiti bilən ölüklərini tirildirmən. Qur'an Kerim 3-cü sürə Al-İmran 49-cu ayətinin bir qismi degen şərəblik mənziliki yetişdi. Nəzim Çü İsa məqi dəmindin bərdi müjmədə bu müjdə yümün edin tirgüzdi mürdə. Musa aleyhisselamu Allah Əhməd Muhammed'nin ümmətlərini yaratqay degen arzu qollarını onun əbidilikə ulanğan dövlətinin qancı xısığı qoydu. Aşı arzunun bərkidi bilən abba xasiyyətlik qolğı erişib bəxit saadət tapdı. Nəzim Muhammed Nuri Eyni Əhli Biniş Güli Bostan Sarayı Afariniş Cəhan Səvərlərinin Sərvəridir Dağı Kevneyinin Taci Səridir Onunğa və onun ailə tavabatlarına Əshablarına və avlatlarına dua və salamlar bolsun ki Ula Talanğallar Təxti Qahinin Yüksək Mərdivsilə Orun Alğan və Təbliq Qılğallıqımğa Sizlərdən Həq Tələb Qılmaymən Pəqət tuqqançılıq haqqı üçünlər məni dost tutuşunlarını tiləyimən. Qur'an Kerim 42-ci sürə Şura 23-ci ayətdən bir qismi. Degən xitab meydanının közgə görünən zatlarıdır. Onun barlıq əgəş küçüləri, dostları və yardımçilərə dua salamlar bolsun ki, onlar həqiqətən meydanının cəsur cəngçiləri, tərəqət dərqahının sadaqatmən aşıqlarıdır. Xüsusən qeyrindaşlar,
Bu söz Mulla Muhammed Niyaz tercümesinin bu nusxasında əxbar, xəbərlər dəb köçürülüb qalğan. Parsça nusxada əxyar, qeyrindaşlar deyilgən. Bu yerdə tüzdüb eləndi. Nın ölgisi, yaxşılarının yaxısı, onunqa pəqət bir kişi, yəni Əbu Bəkri Sıdıq, həmrah idi. Eyni zamanda o ikisi qarda idi. Kur'an Kerim 9. Sürə Tevbe 40. Ayetinin bir kısmı. Degen ayette zikir kılınan zat, müminlerinin emri, rastçıl, sadakatmen dost Ebu Bekri Sıdıq, Tanrı onundan razı bolğay ve onunla salam evetgey. Qa nazim. Ondaki ormak ölse, ve fa'u saha demin, kimdir deme Hazreti Sıdıq erur yıqın. Vedi ve savatka tivin hocalarını öltürgeci izbasarlık mertebesinin sahibi, savaplık bilen hatalık, doğru bilen hatanı inik ayrıgıcı müminlerinin emri Ömer İbni Hattab, Tanrı Talla onundan razı bolğay. Ka. Nazim. Yetti kemal evciğe din mihri ol zaman, saye saldi zümre'i İslam üzere Ömer. Kur'an'ı cemlep çıkan, her kaçan her zaman mulayimlik ve şerif hayatının kanı bulgan, müminlerinin emri Hazreti Osman İbni Affan, Tanrı onunla rahmet kılgay. Onun da razı ve memnun bulgay, ga nazim. Dedim ki, men mehu tiru nahidni, kerek eylemek medhi hurşidni. Heşemetlik temkin ve uluq imam duldul ve zulpkar ikisi, hel ata. Kur'an Kerim 76. Sure İnsan 1. Ayetinin baş kısmı. Degen yarlıqni tutquchi. Lafata, yaşlarının ülgesi namı bilen tonulguchi, işki ve taşkı sır esrarlarının mehrimi, peygamberinin galip cemaati, müminlerinin emri Ali İbni Ebi'yi alıp Allah onuğa yaşlıq ata kılgay. Ka, nazim. Xudanın velisi, Resulğa vesi. Veli erdi bişekü şübhe Ali. Yüzü ol cihettin irur çün kuyaş. Yüzün kıldı törtüncü çarık üzre paş. Nazım. Ölküm anında hetme irur ilmi ile saha. Emzai Resulü irur şahi lefahda. Dua ve salamlar bulsun. Yeni iki şahsada imamğa sansız salam. Mediyeler bolsun ki, ular Peygamber Aleyhisselam'nın köz karşıqları, ciger parları, erişki yetkeyi büyük zatının amraq nevirleri, pütkül alemini yaratıcı, pərviş kılıcı, Tanrı'nın dostu, Muhammed Aleyhisselam'nın köz nurlarıdır. Nazım. Deyini ular hem bulardın tamam, hemisiye yetkeyi durudu salam. Yaxşılarının hocası, xoş xəbərlərinin mənbəsi Peyğəmbər Əleyhisselamın şərəflik tağları bolğan Həzirti Əmir Həmzi və Həzirti Əbbas. Onlar şəriət çıdırğa törük, din üyə asas idi. Qatarlıqlarğa və paklıqda namı kamal tapqan 10 uluq sahibigə və onlarının pak ruhlarğa köptün küp dua və salamlar bolğay ki, xilafət təxti onlar vücudu bilən zinətləngən idi. Onlar hakimiyet işlerinin çivər sərkərləri, şəriyyət dünyasının qabıl hakimleri idi. Tanrı Talla onlarının həmmisidin razı və məmnun bolğay. Bulardın kin ötkən, ötkür közlüklər nəzirgə və danışmələr könlüge şu nərsin məxbi qalmağay ki, Tanrının müqəddəs samavi sözlərdən ibarət bolğan alqışıqa sazavər uluq kitab, Kur'an bolsa, Muhammed Aleyhisselam'a düşkən büyük mücizdər və uçuq aşkara hüccətlərdən buluş. Allah sözlərinin toplumu bolu sübdə bilən tərəflənudu və üç qısmağı bölünudu. Birincisi, büyük və müqədəs Tanrının yəki yığarlıqı. İkincisi, Muhammed Aleyhisselam onunla Tanrının dua və salamdır bulğay şəriyyidinin hükümləri. Üçüncisi bolsa, tarixlərinin tərkib tapqandır. Demek, onu pekat pak bulgallarla tutudu. Kur'an-ı Kerim 56. Sure Vakiye 79. Ayet. Degen ayet məqsədlerinin 3'ten 1 kısmı kadimde ötgenlerinin əhvallarını bilişten ibarətdir.
Bu məna bolsa tarix ilminin fəzilətlərini ispatlaydığan uçuq dəlil, küşlük paketdir. Bu ilminin fayda mənbədlərini hər sahə, hər qovum kişilərinin əmmisi birdək itiraf qılıdır. Köp sandiki xalayıq, bəlkə alam əklinin əmmisi bu ilmgə əməl qılıdır və burun ötgənlərdən rivayət hikayətlər gəldirudur. Onu özlərgə dəlil hücət qılıdır. Onunqa qəti irayı qılıdı, bolubmı türki qovumlarda həmmə hadislər, hər qandaq bir mühim işlərinin həmmisi də, bəlkə pütkül müamilə alaqılılar da onların sözləri, binasının asası iğləri, ötkəllərinin rivayətləri və hikayətləri üstüge qurulğan buludu. Şu tüpəylədən Qudrətlik Tənlinin aciz bəndisi Pekir Mirzi Heydar ismi bilən tonulğan Muhammed Heydar İbni Muhammed Hüseyin Körəqan özümünün aciz və iqtidarsızlıqımıqa qarımay zörüriyə tüpəylədən ilacısız bu iğrişqə qədəm qoydum. Çünki Muğul xanlıları şəhər və diyarlarını işğal qılışdın bara-bara köngüldürü soğub, Səltənətlərdən yıraqlab, avad aləmini taşlab, bipayən cəzirədə mal dünyaları bilənlə qanaatlindiğən boldu. Şu səbəbdən onlar arasıda tarix yazılmabdı. Onlar ötkənlərinin iş izlərdən anlavalğan rivayətləri arqılıqla hikayət qılışıdı. Hala tarixinin Hicriyə 951-ci ili. Hicriyə 951-ci ili miladiyə 1544-dən 1545-ci illərğa toğru gəlidir. Bolğan bugünkü gündə bu qovum arasında mundaq hikayələrini yatqı bildiğanlardan bir kişim qalmabdım. Pekirnin bundaq müşkil işqə cürət qilishim, uşunun üçün zörür boldu ki, əgər bu işqə mən cürət qılmasa idim, Moğul xallarının əhvalları hayat səhibisidin pütülə yoqalğan bolatdı. Mən qançılık oylığan və əqil közü bilən közətkən bolsam mı, ləkin özümdə bu işqə yarğıdək layiqatını tapalmadım. Çünki kitabının müqəddimisi və sözbişi Büyük Tənrinin həmdu sanası, kərəmlik Peyğəmbərimizin mədiyə duası bilən zinətlinib körkəmləşdirilirdi. Amma mən onun hödisinin çıxalmayımən. Nəzim Məni biçari-i səvdərədə-i sərgardan Qaysi til birlə deyin həmdə i xudavəndan, mən kimmu həmdimigə heyhan, heyhat dilim lərzə qılur, mağa bəs sürsəm əgər zikri hadisəgə zəban. Şuna təvərik və təmana yüzüdədən zəbərnamə bu afrıqlar yedəkçisi, təriqət əhlinin yolbaşısı, əsli ilimlər və tarmaq ilimlərinin yitik alimi, nəqil ilminin bir peşivası, Tanrı rəhmət və məqbirət qılğın Məulana Şərifidin Əli Yezdiyinin yazğan əsərləridir. Nın müqədimisi ibtidaisini eynə nəql qıldım. Çingizxandın taki toğluq tömürxanqıcı bolğan Moğul xallarının əhvalları və Moğul əhlinin hikayeləri Məulananın əsəridimu, kiyinki tarixlərdimu zikir qılınğan. Amma Toğluq Tömürxandan kiyinki xallarının əhvalları tarix kitablarda şərhilənməyən, fəqət bəzi caylardılar söz mürütü kilib qalğanda başqa xallarının əhvallarını tonuşduruşda öz bayalarına tərtib hasıl qılış yüzlüdün, onların sözlərdən qançilik bayan qılış kerek bolsa, şünçilik yezibdü. Onundan ziyada yezişqi iltibat qılışmabdü. Demək, Pekir, Bu tarixin ibtidaisini Toğluq Tömürxanın zikirlərindən başladım. Bunundan səbəb 3. 1-ci. Toğluq Tömürxandan ilgiri xalların əhvalları tarix kitablarında zikir qılınğan. Toğluq Tömürxandan keyinki xallar zikri heç kitabda şərhlənməyən. Demək, tarix kitablarda zikir qılınmayan bu hekayələri yazıb çıxış layiq görüldü, həm də Toğluq Tömür və Toğluq Tömürxandan ilgiri ötken xalların zikri təvərrik ziyarət qaxlarının tərkibləri də bayan qılınıbdı. Şuna olanı yeni qayda bu kitabda təkrar qılmaq qoya ki, Purat Dəryası. Purat Dəryası, Qərbi Asiyadaki İfrat Dəryası bulub, Tigir Dəryası bilən qoşulub Ərəb Dəryasını hasıl qılıdı müharirdən. Lividə quduq qazğandak iş buludu. İkinci, Toğluq Tömürxandan keyin heç bir xanğa o dərəcədə uluq ali mərtəbə,
o kadar köp pədhiyə nusrət, o kadar uluqluq və səltənət müyəsər bulmabdı. Üçüncü, Moğol xallardın aşı Toğluq Tömürxan İslam Şarabi degen mişərəb bolğandın kiyin tamam Moğol əhli küpürlük asardın xalas bulub, başqa xalayqlarqı oxşaj İslam hürriyyətiyə daxil bubdu. Demək, müşü zürriyyət bəyli bu tarix Toğluq Tömürxanın nami və onun mübarək zikirləri bilən iptida qılındı. Yəni, üç türlük münasibət tübəylədən bu tarix tarixi rəşidi dəb ataldı. Birincidən, Toğluq Tömürxan həzirdi Məulana Ərşidinin qollarda musulman bubdu. Bunun bayanı pat yıqındıla zikir qılın qızı. İkincidən, Toğluq Tömürxandın ilgiri Bərək xan və Bərək xandın kin Kepək xan musulman bubdu. Əmma Moğul xalları və Moğul ulusu İslamıda rəşid. Rəşid, birinci, Toğru yol tepiş, toğru yolğa düşüş, yetiliş, yetiklik qamalıd. Tapmay, bəlki mürtət bulub, yeni bilib, cəhənnəm yolunu tutubdu. Amma bu dövlətmən Toğluq Tömürxan musulman bolğandan kin, Moğul ulusuğa İslamda təltüküs rüşid hasıl boldu. Bu kitabın ibtidaisi Toğluq Tömürxanın zikirləri bilən başlanğan bolğaşqa, bu tarixni Rəşidi ismi bilən atmaq münasib görüldü. Üçüncədən, aşı Moğul xallarının axırı bu küllərdə Əbdürəşid xandır. Bu tarix onun ismiga və onun əhvalıqa atab yazılıdır. Şuna bu üç türlük münasibət bilən bu tarixqa tarixi rəşidi dəb at qoyuldu. Bu tarix iki dəbdər, kitabqa bölünüdü. Birinci dəbdəri kitabədə Toğluq Tömürxanın dəsləbki əhvalının bayanlardan taqi Əbdürəşid xanının zikriqəcə bayan qılınıdı. İkinci dəftərdə Pekirnin əhvallarım və Özbek Çağatay xalları həm başqalarının əhvallardan Pekir körgən anlı xallarım. Çünki mən o cəmaətə əsir daşıydım və onların vəqələri bayan qılınıdı. Çünki Pekirni pak və uluq təngri özünün kəm kütüsüz inayidi bilən Moğul ulusudun taşqırı onların pərqliq və onlarqa bihacət qılıbdı. Xallar minin uruq tuqallarımdan, bəlki tağam və hamillərimdən bolğan turuqluq, onlardan mağa şu dərəcədə nacar, şüncə nasar işlər, turaqsız muamillər sadır boldu. İkinci dəftərdə bu vəqtə azıraq zikir qılınıdı. Şündək turuqluq yeni olanın qəlbədiki qısas, öşməllik şu dərəcədiki, məsələn, Pekinin ismimim Heydərdür, bu hayatlıq məndə, deyən mənəgəyə. Onlar əgər bu mənini pəmlisə, əlbəttə minin bu fikrimgə qarşı bir mühim işini ixtiyar qıladı. Nəzim, sən əgər eyləsən behişdəki əzim, özgələr dəvzəx ixtiyar qılır. Minin həm bu halım budur ki, nəzim, sinindir xəmin yari naquzurumdur. Cəfa qılır isil ul barca dilpəzirimdir. Маңа бәз үш бу саадәтке чүн мені көрсәң, дылыңға кәссәң ке үш бу геда әсірімдір. Пекірнің ата-анамның атысы та нәтчі пүштіғыча, әммісі халларының нәвірі тұқаларыдыр. Бу тәрәптін нәсіп ашындақ. Шу түпәйдедін Пекір 13 яш вақтымда, наайды ғейір бә етімлік халтымда Султан Сәйдіханның қызметіге мүшәрәп болған едім. Sultan Seyidxan atılıq şəbqiti bilən məni yetimlik təsirədən xalas qıldı. Muhabbət və tuqqallıq mihri şəbqitini şu qədər çın və uzunqıcı görsətdi ki, onunla hətta xanın buradərləri və pərzəndlərimi həsət qılışatdı. Ta ki 24 yıl o xanın cənnət makan xismidədə hünər kəsiblərdən, əxlaq pəzilətlərdən və ilim mərbətlərdən təlim iliş bilən məşğul olub, uluqluq və həşəmət bilən hayat keçirdim. Xət bütmək, şiir eytmək, inşa, nəsir, yizıqçılıqı, rəssamlıq, nəqqaşlıq alımları da, ilimləri də zamanın montaj, bəlki mahirlərdən buldum. Yəni, özüki hünərlərdə, məsələn, xatəm bəndilik, mühürlük üzükçi, həqqaqlıq, taşçı, taş uymici, zərgərlik, zəracallıq, igərci, çöptürüşlük, yağaş, qırğucu, qırmıcılıq.
Muğaniylik, nəğmiçi sazəndə, oqyacılıq və başqa türlü kəsiblərdən bolub, onların həmisi bir-birləb şərhlənsə, gəp uzraydı. Qısqısı, həmmə hünər sənədlərdə şu dərcəyə yetdim ki, o hünər kəsiblərinin yitik alımları və mahir ustazları pikirgə şagir bolmaqımı aciz gəldi. Bu həmmə pəzilət və hünərlərinin iyiləşimgə xanın sayə səbəbləri və tırışçalıqları səbəb oldu. Onun üstügə səltənət işləri, kinəş məsləhət usulları, uruş qaydları, keçilik ucum, oqya ediş, ov oğlaş, oğu yetəkçilik qılış qatarlıq dövlət işlərdə zörür lazım bolğan barlıq kəsiblərinin həmmisi də ustazım və tərbiyəcim Həzrəti Xan idi. Yuqurda zikir qılınğan hünərlərinin köpincisi də yəni xanğı şagird idim. Aşındaq saadətinin xanının pərzəndidin pekirgə şu qədər muamillərə getdi ki, onundan yamanraq və qatıqraq muamil yox idi. O muamillərini xanının mağın qılğan eksaldırı və mürüvətlərəgə müqabilə qılımın. Məyli qobul qılsın, rət qılsın, bu kitabını xanının pərzəndinin ismiga atab yazımın. Ta ki, bu kitab məndin onunğa və aləm əhliyə yadqar qalğay. Bu kitabın ismi onun ismidən eyləndi. Onun mübarək unvallarını yığıncaq etqanda mındaq. Xaqan İbnül Xaqan, Sultan İbnül Sultan, Əlmü Təvəkkil, Əllallahul Məlikul Mənnan, Əbul Müzəffər, Əbdürəşidxan İbni Sultananul Məbrur və Xaqanul Məğfur, Əsüdü İş, Şəhid Əbul Fətih Sultan Səyidxan Ғазған, нәзім. Сифатыңны айтмығыча хейдәр тілі, ирур гүнгу нәхәд мәққалләт дұрур. Мұхиди әзім шахи Абдурәшид, ки ул көхи қафи жалалән дұрур. Ки жахи жалалыңдың әй шәхриер, демек мұндақ артық мәләт дұрур.